canandan ötürü 72 can getirmişəm. Ya şeyh, mən sizin quzu qurbanı neylürəm? Şeşmahə oğlu məsqəri qurban getirmişəm. Yoxdur sizin fədalərizə cavi ehtiyac, cəddim şəbihi bir məhtaban gətirmişəm. Qurbanın olsa sinlə əgər 6 aydan az, caiz dəyün kəsilmağı burhan gətirmişəm. İllət odur bu müddəti çöllər dolanmışam, balamın 6 ayı tamam olub anlan gətirmişəm. Reisi qəbilə zilədi acan, qoymadım qurbanlıq kesək, bir xidməti bizim əlimizdən nə iş gələr? Həzrət burda mal xiyalı xidmətiz olsa, hər ayinə qeymət edin, bu dəşti bəlanı satın mənə. Ağa sən buyururam mənim, Əli Əsgərimi oxlayacaqlar, sən buyururam mənim, Əbəl Fəzlimin qollarını salacaqlar. Yeri neyli sən? Burda özüm istəmirəm, zəvvarə vəqf edin bu diyarı bəlanı mən. Ayəndə də mənim zəvvarlarım gələcək. Bir səhli basəfa eliyim Kərbəlanı mən. Qəbalə yazıldı, Həzrət vəchini rədd elədi, 4 ağacdan 4 ağaca Kərbəla yazıldı İmam Hüseynin adına. Pulunu verəndən sonra qəbaləni verdi rəisi qəbiliyə. Dedi, ağa pəşiman oldu. Həzrət buyurdu, nə, pəşiman olmamışam. Ya Allah, görün bu rozəyə nə qəd müştərisən. Ağa bir baxdı rəisi qəbilənin üzünə, buyurdu, atdan yıxıldığım yerə dəfn eyliyim məni. Atdan yıxıldığım yerə dəfn eyliyim məni. Xahiş budur, edil bu rəviyyənim, qəbrə əyaq tərəfdə qoyun oğlum Əkbəri. Barəkallah. Qəbrə əyaq tərəfdə qoyun oğlum Əkbəri, tapsaz verin qucağım Əşşəşmah Əsqəri. Tapsaz. Halız vadar elir, bir cümle deli oradan okuyam. Mamın üçünün gülüm, Qəbiləyi Bəni Əsəd geldiler. Elbette evvel korkurdular, gelmirdiler. Hanımları dediler, gitmezsiniz biz özümüz gelir göbeden ne defne. Durdular, hareket edilediler. Elan da deyirlər, Kərbəla dolanlar. İmamın üçünün gülü görenler Qəbiləyi Bəni Əsəd. Bili kulay ellerinde gelenlerden dolayı. Yani biz idik bu cenazeli hedefleri yerler. İftihar ederler, öz kabileler. Geldiler gördüler cenazeler misli golhayı perper zemini Kərbəlaya tökülüp tanımırlar ağa cenazesi ansıdır o Kər cenazesi. Birden gördüler bir savare gelir. Tez bili kuleyleri gizlettiler. Aa buyurdu, siz neye gelmişiz bura dediler temaşaya. Buyurdu, utanmayın. Siz gelmişiz bu yaralı bedenleri defnediniz. Ama tanımısınız, gelin ben tanırım. Nece oğul dede cenazesin tanır. Nece kardeş kardeş cenazesin tanır. Dediler ağa neyli ya, ya Allah ya. Bu her mecliste bize sallar adamın zehline. Dediler ağa neyli ya. Buyurdu gidin bir köhne həsir tapın getir. Çukur yere var doldum. İmam Hüseyin cenazesi koydu həsirin ortasına, var diledi qəbrə.
Ağa torpağı tökək buyurdu yox. Gördülər Əli Əkbər ağanı da gəldi əyaq tərəfdə dəfn elədi. Torpağı tökək yox, səbr eləyin. Gördülər İmam-ı Səccad ağa gəldi. Xeymələr yanan yeri dolanır. Hay hay. Xeymələrin dalında gördülər torpaqları buyan oyan elədi. Bir dənə 6 aylıq balanın cənazəsin çox. Onu da gəldi qoydu Hüseynin silasına. Hay hay. Maşallah qutardım. Torpağı tökək buyurdu tökü. Torpaqları tökdülər, qəbrin üstə bu cümləni yazdı. Haza mərqədül Hüseyn. Bu Hüseynin qəbridir. Hay hay. همایش شیرخوارگان حسینی زنجان، زمان اولین جمعه ماه محرم، ساعت 8:30 صبح.